Professor O'Byrne'nin 5000 illik tarixi olan qədim Çin təbabətinin xəstəliklərin müalicəsinə fərqli yanaşması haqqında çıxışı maraqla dinlənilmişdi. Xarici spiker 5 element nəzəriyyəsi əsasında həkimlərə xəstəliklərin diaqnostik və müalicəsinə holistik yanaşma təklif etmiş, daxili orqanların sıx, əlaqəli şəkildə çalışdığını sxem və slaydlar vasitəsilə göstərərək nəticədə bədən və ruhun vəhdətinin sağalmanın vacib şərti olduğunu vurğulamışdı. Professorun qənaətinə görə 5 element nəzəriyyəsini mənimsəyib tətbiq edən həkim hətta çətin diaqnostika olunan çoxsaylı xəstəliklərin səbəbini görüb, etiopatogenetik müalicə etmə imkanı əldə edəcək. Bugün biz sağlamlıq və xəstəlik özünü tənzimləyən şəbəkələrdə bir reaksiya kimi barəsində danışacağıq. Uzun illər biz xəstələri ayrıca elementlərdən ibarət olan bir məfhum kimi müalicə edirdi. Ayrıca beyin, ayrıca qaraciyər, ayrıca mədə. Biz ayrıca orqanlar kimi yanaşmışıq, sistem kimi deyil. Bugün isə biz başa düşəcəyik ki, bütün orqanlar, bütün sistemlər necə bir-biri ilə əlaqəlidir. Bunu dərk eləmək çox vacibdir. Çünki ürəyi müalicə eləmək olar, amma yanaşı olaraq böyrəyə və qaraciyərə baxmaq lazımdır. Mədə-altı vəzi ayrılıqda müalicə eləmək olmaz. Qaraciyər və ürək də onunla əlaqəli müalicə edilməlidir. Biz sistemləri müalicə eləməliyik. Sistemləri müalicə eləməliyik. Ayrıca orqanları yeganə yanaşma, düzgün yanaşma budur. Sistem təbabətində orqan və sistemlər arasında qarşılıqlı əlaqə mövcud olduğu təklif edilir. Və bu münasibətlər dominantlıq və generasiya şəbəkəsini tənzimləyir. Yəni, bu sistemlər bir-birini necə dəstəkləyir və tənzimləyir. Bunu başa düşmək lazımdır. Eyni zamanda bu zaman kəsiyində də bu da təsirləri var. Məsələn, qaraciyərin gecə 1-3 arası xüsusi təsiri var. Belə insanlar var ki, əgər onların baş ağrıları gecə 1 ilə 3 arası başlayırsa, bilin ki, bu qaraciyər problemidir. Neyron şəbəkələri. Bu, başqa bir məsələdir. Neyron şəbəkələri bu təklif olunmuşdur ki, orqanlar və sistemlər arasında əlaqə sinir sistemi vasitəsilə baş verir. Son məqalələr göstərir ki, bütün şəbəkələr, bütün orqanlar bir-birindən əlaqəlidir. Bu, bizim əsas fikrimizdir. Hazırda şəbəkə fiziologiyası orqan sistemləri dinamik ünsiyyət formasındadır. Yəni, bir yalnız simptomu müalicə edirik. Məsələn, qanda lipidlər yüksəkdirsə də statin verirsənsə, bu simptomatik müalicədir. Bunu dərk eləmək çox vacibdir. Niyə? Çünki bizim bədənimizdə orqanlar arası kommunikasiya şəbəkələri var. Bu, sistemli bir məsələdir. Zaman kəsiyində müxtəlif formada tənzimlənir və qomeodinamika anlayışı var. Tibbdə qomeostas anlayışı var. Xeyr, bədən qomeostatik deyil, o qomeodinamikdir. Bədənin adaptasiya olmaq, reaksiya vermək qabiliyyəti var və yeni konsepsiya artıq qomeostas deyil, qomeodinamikadır.
Bütün bu şəbəkələr ekspozomun təsiri altındadır. Bu ekspozom bizim həyatımızda təhlükə olan məqamı əhatə edir. O da toksik maddələrdir. Hazırki bizim inteqrativ təbabət təklif edir ki, interorqan kommunikasiya şəbəkəsi bu sistemli koordinasiya məsələsidir. Drozofila melanogaster, məsələn, bilirsiniz ki, bu ilk bir çibin idi ki, onun hesabında, onun sayəsində biz heyvanlarla insan bədənlərində eyni mexanizm olduğunu biz müəyyən elədik. Yəni ki, bütün əlaqələr, şəbəkələr, bir-birindən əlaqələr, bir-birinə təsir etmə mexanizmləri hamısı eyni formada baş verir. Məsələn, əlaqələr hamısı bu formada, bu ekranda gördüyünüz formada baş verir. Ancaq bu şəbəkələr məsələsi hardan ortaya çıxdı? Çin və Hindistan təbabətində integral bir yanaşma var idi. O yanaşmalar orqan və sistemlər arasında dinamik əlaqələrin olduğunu və şəbəkələr formasında fəaliyyət göstərdiyini sübut etmişdir. American Journal of Chinese Medicine, Çin təbabətinin Amerikan jurnalında ilk 95-ci ildə şəbəkələr prinsipi əsas prinsip kimi ilk dəfə rəsmi olaraq qeyd edilmişdir. Burada 5 element doktrinası var. Bu gözəl şəkil göstərir ki, hər bir insan 5 arketipinə birinə aiddir. Hər bir arketipdə ekologiyanın, pəhrizin öz təsiri var və bu konsepsiya ilə öz aparıcı orqanı var və biz bu şəkil vasitəsilə başa düşə bilərik ki, bu bədənimiz, şuurumuz, emosiyalarla, pəhrizlə, toksik mühitlə, ekologiya ilə, təbiətlə necə əlaqəlidir və bu və mühitdə necə fəaliyyət göstərir. 5 element nəzəriyyəsində Çin təbabətində göstərilmiş ki, özünü tənzimləyən ziddiyyətli bir sistemdir. 5 hərəkət sistemi də eramızdan əvvəl 350-270-ci illər əvvəl əmələ gəlmişdir. Bu nəzəriyyədə 5 element nəzərdə tutulur. Əsas fikir budur. Çünki burada biz anlaya bilərik ki, struktur necə qurulubdur, funksiyalar necə təşkil olunubdur və bədən necə xüsusi formada fəaliyyət göstərir. 5 elementlər arketiplərdir. Su, ağac, od, torpaq və metaldır. Bu, insan funksiyasının və strukturunun arketipləridir. Hər birində öz orqanları var, daxili orqanları var, sekresiya vəzləri, limfatik elementlər var və biz burada görürük ki, orqan və ona aid olan bədən səthi var və o hansısa elementlə əlaqəlidir, sistemlə olaraq. Bu çox vacib məqamdır. Bunu ilk dəfə biz artıq başa düşürük ki, bədənimizdə bütün amillər birlikdə necə fəaliyyət göstərir və necə təsir edir. İndi isə müxtəlif arketipləri mən göstərmək istəyirəm. Məsələn, birincisi su arketipidir. Aparıcı orqan böyrəkdir. Daxil olqan sidik hissəsidir. Mədə ultu vəz əsas, böyrək üstü vəz əsas bir qurumdur. Limfa elementləri faringeal badamcıqlardır. Paranazal sinuslardan isə frontal sinusa çox əhəmiyyətlidir. Əsas dişlər birinci, ikinci və azı dişləridir. Bütün bu elementlər
bir-birindən əlaqəlidir. Bunun təbii ki, uşaqlıq yolu və ya prostata orqanları ilə əlaqəlidir və sümük iliyi ilə, sümüklərlə əlaqəlidir. Məsələn, böyrəklər sümük xəstəliyinə səbəb ola bilər və bir çox patologiyalar var ki, orada sümük problemi böyrək problemi ilə əlaqəlidir. Növbəti bu artıq ağac arketipidir. Əsas orqan qaraciyərdir. Daxili orqanlardan bu öd yollarıdır. Neyrogipofiz vəzlərə aiddir. Limfa elementləri damar badamcığıdır. Etmoid sinuslar isə əsas sinuslardan. Diş isə kəpək dişədir. Müvafiq strukturlar vətərlər və əzəllərdir və qaraciyər problemi olsa, onda əzələ kütləsi itir, məsələn. Səbəb budur. Bu münasibətlər bunun əsasında qurulur. İndi isə biz ot arketipi barəsində danışacağıq. Əsas orqan ürəkdir. Daxili orqanların bu nazik bağırsaqdır. Adenogipofiz rəhbər vəzdir. Lymphatic elements in this case is the lingual tonsil, the structures associated Yəni, to əlaqəli fire strukturlar are the bunlardır. vessels, the vascular elements. The organus, Torpaq is arketipi, əsas orqan and viscera mədaltı is vəzdir. Daxili orqanlardan bu daha and çox mədə vasitəsilə very tənzimlənir. important because all the endocrine Bu glands çox are vacib bir working in arketipdir. Çünki burada bütün and this is very endokrin necessary vəzlər, take in endokrin funksiyası olan consideration. The orqanlar lymphatic cəlb olunurdu. Limfatik larynx, elementlər də amygdala and badamcığıdır. the paranasal sinus is the maxilla Paranazalda isə bu qaymar boşluğundan have problem in the əsas. maxillar sinus Yəni, maksilar sinusda associated olan to problem pancreas, o to mədaltı stomach, for və example. mədə problemindən And əlaqəli ola bilər. the teeth Dişlərdən 6 and 7 in the upper əngin 6-cı, 7-ci five dişləridir. and 4 Alt in the çənənin isə lower 4-cü, part of 5-ci the body. dişləridir. And the related structures are the Birləşdirici connective tissues toxuma and və the limfa lymphatic şəbəkəsi bu network. müvafiq And şəbəkələrə, əlaqəli now we şəbəkələrə are aiddir. talk about the İndi isə metal. biz metal In metal, arketipi the organ arketipi is barəsində the danışacağıq. lung Burada and the əsas viscera is orqan the colon. ağciyəridir. Daxili These orqanlardan are yoğun bağırsaq, absolutely connected. yəni birbaşa And əlaqəli olan the orqanlardır. endocrine Endokrin glandula is vəzlərinə aid thymus. götürsək, bu Then timusdur. lymphatic elements Lymphatic are the tubaric element, tonsil. The paranasal sinus is the glandlardır. maxillar sinus. Yenə də And qaymur the boşluğu teeth sinus in olaraq this case aparıcı is olan 4 and 5 dişlər superior and 4-5 6 əngdə and 7 və alt inferior. çənənin isə This 6-cı, is 7-ci a dişləridir. beautiful idea because, for example, the Bu çox skin gözəl bir or fikirdir, gözəl bir all other prinsipdir. type of fan areas Çünki are related with the with this system. Bu And sistem at the dəridə same time, əsasən we can problem observe yaradır for və every element istənilən there are element organ, üçün visceras, birisiz teeth, orqan, aparıcı orqan lymphatic var, elements, əlaqəli orqanlar var, endocrine dişlər var, elements endokrin with elementlər a var, very limfatik specific elementlər var, manner. yəni konkret But at the same əlaqələr var, time, konkret we have strukturlarla. related with the Eyni 5 zamanda elements, we Bu have 5 the elementlər, cardinal onlar bir-birindən point, əlaqəlidir. the environment and the Bu da, specific station iqlim during və the fəsil year baxımındadır. associated for ilin everyone. müvafiq And dövründə at the same bu time, əlaqələr in the aktivləşir, time güclənir in və our ya zəifləyir. life, for example, is very important to consider because in wood is the infants, the child time. İnsanın In həyatı boyu young bu people əsas is the sistemlər fire. dəyişir. In Uşaqlarda the bu adults ağacdır, is the gənclərdə bu herb
And in the Oddur, alovdur, yetişkin insanlarda bu senectute, in the torpaqdır, others is metal. yaşlılarda And isə metaldır. many of the Yəni belə changes bir in the body dəyişikliklər baş are verir bədəndə. associated Yəni to bədəndə this olan bu concept. dəyişikliklər bu And konsepsiyalar əsasında in water, baş in the verir. water is Sudan, the su sclerosis and sistemində death. And remember, artıq the başlayanda bu failure skleroz və in ölüm kidneys baş verir. normally Məsələn, are böyrək associated çaşmamazlığı to the end of bu the life. adətən And now həyatın sonuna we yaxın are olan going bir to prosesdir. functional tendency in Funksional everyone. meyllər For barəsində example, this is danışacağıq indi isə. important Bu because vacibdir. in Çünki the water, the tendency suda is su arketipində contain elements in nələr baş verir? in wood is the generation Elementlər of the function. toplanır. Ağac fire, sistemində regenerasiya baş verir. Alovda In fire is artım increased. In the funksiyaları baş wood verir. is transformation, Torpaqda and transformasiyalar in baş metal verir. is Metalda isə absorption. absorpsiya. Remember, every one of these are Yəni, associated bu to organs, mərhələlərin, viscera, or other hamısının functions in the müvafiq body. orqan At the same və time, every funksiyaların archetype aktivləşməsi ilə has reference əlaqəlidir. to one Hər bir humor, and the arxitektur bir disequilibrium maye in this ilə, humor bir maye is ilə associated to bağlıdır. pathologies in every Yəni, organ. This is important to Bu observe. For mayeədəki example, olan the pozğunluq humor in, bütün sistemdə in problemlər yarada water bilər. is Su urine, arxetipində bu and when sidikdir, there are aparıcı maye pathologies in sidikdir. kidneys, there are urine abnormalities. Yəni böyrəkdə The problem humor olan in sidiyə problem liver and verir. gallbladder Ağac is the arxetipində bilis. bu The qaraciyər humor problemidir, bu in artıq fire öldür. is the Alovda blood. əsas orqan The ürək humor olduğu üçün in qanda özünü bizə pancreas verir. and in the wood Torpaq archetype is arxetipində digestive medal enzymes o artıq and həzm changes at the və level of the turşuluq pH. dəyişikliyi And the ilə humor müşahidə in the olunur. metal in Metalda lung isə is the havadır pneuma, or və is the mucus, the high production of seliklidir, mucus, for dışarıdırsa example, is bağırsaqlarda, very clear as a pathology bu at da, this level. bu The same sistemlərlə is əlaqəli olan related with the patologiyalardır. time in the day. Every archetype Günün has vaxtından his own asılı time, olaraq and here bu is sistemlər very aktivləşir, interesting öz because, fəaliyyətini, for example, görür. there are Məsələn, maximum time and minimum time in the different hours for müxtəlif every saatlarda organ müxtəlif that we orqanlar are maksimal studying. aktivlik və For minimal liver, for aktivlik example, göstərir. Məsələn, or qaraciyər for üçün, heart, for məsələn, example, ürək there are üçün maximum and maksimal minimum aktivlik hours to saatları take var. in consideration. And Bununla for nəzərə pancreas almaq and olar. Məsələn, stomach mədə altı is vəz üçün, exactly the same, mədə üçün, and onlar for da bu lung ekranda or gördüyünüz kimi large akciğer üçün intestine böyük, absolutely is necessary. yoğun And bağırsak there üçün are də a very bunlardır. clear times for everyone Gün that we ərzində hər bir could orqanın, hər bir take. sistemin öz Other fəaliyyət point saatı is müəyyən emotions, edilmişdir. mental and və emotional mənfi situation, positive or emosiyalar, negative. bunların da For öz example, təsiri var. in the kidney, in archetype, Su the arxetipində responsibility of əsas the keçirilən emosiyalar so it is very important this məsuliyyət və emotion. qorxudur. One is positive, other is Biri müsbət, negative. o birisi In mənfidir. the liver is Ağac decision as arxetipində good reaction, but qərar vermə və eyni anger zamanda as qəzəb bad də reaction. aparıcı In rol the, oynayır. in the fire Od is arxetipində happy or is Burada very həm sad, xoşbəxtlik, həm and kədərlik in the wood could be Torpaq the arxetipində obsession, fikir, for example, düşünmə in the pancreas və patient unit as by obsessiv obsessive conduct, obsessive Məsələn, actions. mədə-altı vəzi And bu in obsessiv metal vəziyyətlərə is gətirə bilər. the melancholy is very typical Metal in arxetipində persons. melanxoliya For example, in the daha çox 70s səciyyəvidir. years, the tuberculosis was 70-ci associated illərdə to vərəm, məsələn, negative emotions, to mənfi melancholic emosiyalarla, conditions melankoliya as ilə very important əlaqələndirilirdi. point of view. And now we have İndi isə how these systems gəlin are baxaq, related, görək ki, bu because if sistemlər we have bir-biri all ilə these necə aspects, əlaqəlidir. we can Bizdə treat bütün the bu patient in a very aspektlər specific varsa, manner, biz because when xəstələri you have spesifik a specific vasitələrlə, yollarla, deregulation üsullarla in one müalicə edə organic bilərik. Biz structure, orqan you need strukturunda make tənzimləmə an pozulursa, evaluation
over biz the düzgün müayinə different aparmalıyıq elements in və the system. bu sistemin And müxtəlif possibly, if elementlərin you have a vəziyyətini liver problem, müayinə look, etməliyik. for Məsələn, example, qaraciyər problemi varsa, problem in the third caninus, because in this caninus, if you have kəpək dişlərinə baxmaq granuloma lazımdır. Əgər onun apicalis, kökündə, this chronic kökün granuloma başında apicalis granuloma could be varsa, producing bu liver granuloma problems, and it's qaraciyərə important təsir check edərək with the problem odontology yarada bilər. and Məsələn, treat stomatologlardan this əlaqə important saxlayıb dişlərin müalicəsini And təmin now edin. we have, for example, a relation with different elements, and skin Müxtəlif is one of elementlərə the gəlin most baxaq. Dəri classical system affected when you have problems Klassik in lung, olaraq when you have ağciyərdə problems in colon. və And yoğun there are bağırsaqda problem olanda clearly skin dəridə manifestation in inflammatory özünü bowel üzə verir. disease. This is proving İltihabi this bağırsaq type of xəstəliyində ayrı relation. gedər. Or, for Mütləq example, dəri simptomları bones müşahidə olunur. and medulla ósea Sümüklər associated to və problems sümük iliyi with a kidney, and o in böyrək this system, when we problemləri ilə have a əlaqəlidir kidney və and gallbladder, here burada we have prostata. And look, because böyrək this və sidik is hissəsidir very və important to prostatdır. take in Bunlar consideration, bir-birinə əlaqəli because olduğu üçün onlar there eyni are a zamanda very clear sümüyə də molecular vurur. signature Bəli, of burada epithelial epithelial mesenchymal transition. This is keçidin really konkret cancer in relation with molekulyar siqnaturu prostata var. and bone Yəni bu cancer. And this is xüsusilə very important insanda to prostat və understand. The next is the xərçəngində və relation, sümük for metastazı example, olanda from liver with özünü bizə muscles. verir. And Qaraciyərə there zərər are many əlaqəsi. papers Bir çox proving məqalə how you var ki, lost muscles in chronic qeyri-alkoqol liver qaraciyər disease. This is a xəstəliyində very clear example necə, of nəyin how hesabına all the systems are əzələlərin, working əzələ kütləsinin connected. itkisi And in baş this verir. Yəni bütün five sistemlər elements bir-birindən theory əlaqəlidir. is very Bu important. 5 element This teoriyası aspect, this is the most çox important. vacib məsələdir. The generation cycle and the dominance cycle. Burada The dominantlıq Chen dövrü or var Co və in generasiya under the dövrü, concept of the Chinese. va- And in the mövcuddur. Professor Belavite Professor, in Italy, Belavite using a İtalya'da, computer model, they ənənəvi could Çin prove təbabətinin that the five element beş theory element nəzəriyyəsinin really kompüter works. modelini The five yaratmışdır. element theory Və bunun really hesabında is real, bəli, and we need to sübut take edilmişdir this ki, very bəli, həqiqətən də clear. bunun əsası Because if we var. work Bu with the işləyən five bir elements nəzəriyyədir. in every day in our clinic, we Ona görə də can mən sizə deyim ki, optimize and we bu can 5 element make nəzəriyyəsi ilə very siz easy the işləyirsinizsə, direction of the therapy xəstəliyin in our müalicəsinin patients. gedişatını biz xeyli Now I'm going to talk yaxşılaşdıra about the bilərik. dominance or control cycle. What is that? Dominantlıq Every nəzarət element sikli. Bu nə deməkdir? Control other, Bu deməkdir and ki, hər every bir element element o is birisi elementə controlled nəzarət by edir. other. Və For example, hər bir element in o biri the- elementləri in the nəzarət wood, edilir və these başqa elementlər affect tərəfindən water. nəzarət olunur. Məsələn, and look, this is torpağa very important to take in consideration because, torpaq suya təsir edir. for example, if you have pancreas Məsələn, problem, mədə-altı vəzi problemi varsa, you have böyrək problemi də olacaqdır. if you have pancreas problem, remember the most important factor to En produce vacip kidney damage Böyrək is problemi diabetes. yaradan problem And this diabetdir. is very clear to Onu siz gözəl understand. bilirsiniz. And of course, kidney Böyrək, is affected olarak by pancreas, and this is important to torpağa take in təsir edir consideration. qarşılıqlı. For example, when we increase the amount of sugar Biz in our diet, qidada, immediately ərzində şəkəri you can artırdığımız produce kimi microalbuminuria, kidney microalbuminuria, mikroalbuminuria only əmələ if you are gəlir. eating big Yalnız amount of sugar. çoxlu Because şəkər pancreas qəbul edəndə bu baş verir. affect or Niyə? pancreas Çünki has direct mədə-altı vəz action birbaşa over kidney. böyrəyə And now təsir edir. we can find many papers proving how kidney is Bir çox the məqalə organ mövcuddur. that is more affected in Ki, orada diabetic göstərilir person, ki, and this is a diabet very xəstələrində dangerous relation. ilk zədələnən Or orqanlardan biri this də is a böyrəkdir. beautiful paper. The New Gözəl bir England Journal məqalədir. of Medicine New England Journal proved of how Medicine-də in göstərilmişdir a ki, type 1 diabetes Diabetic person nefropatiya with damage at the kidney level,
when the pancreas was Mədaltı vəzin transplanted, a new transplantasiyasından sonra pancreas necə was in bərpa the body, olunur? Yəni the yeni mədaltı vəz qoyulur bədənə kidney reverse the lesions and the və hypertension böyrəkdə olan disappear. problemlər And in this paper, aradan they qalxır və prove this hipertenziya in da different həll patients, olunur. and the Bugünkü changes in məqalələrdə, the yeni histopathology məqalələrdə prove how really göstərilibdir ki, this patient histopatologiyada, could recover the böyrəklərdə kidney həqiqətən function də when the pancreas was dəyişikliklər transplanted. baş verir And və of course, böyrək this funksiyası is bərpa olunur. fantastic because Bu if we fantastik bir have şeydir. kidney problems, if we Yəni, have böyrək kidney problems, və sidik hissəsi I need patologiyalarında be carefully with the mən high mütləq amount qaydada of sugar, high amount of carbohydrates in the patient. Because xəstənin not karbohidrat only because qəbuluna if the diqqət patient has yetirilməliyəm. diabetes, of course, Bəli, kidney is the diabet most olanda affected. böyrək But zədələnir, if the amma patient is eating amount of high carbohydrates, Ümumiyyətlə, the kidney xəstə is suffering. çoxlu And this karbohidrat is qəbul edəndə fundamental yenə because də we need böyrək change the zədələnir. diet to Bunu the patient in nəzərə order alaraq to biz mütləq avoid qaydada this xəstənin type of pəhrizini dəyişməliyik conditions. ki, And belə in this vəziyyətlər case, olmasın. in pathology at the level of the kidney or Böyrək at the level və of the urinary bladder, I sidik need hissəsi drainage, patologiyalarında detoxification, mən detoksifikasiyasını organ aparmalıyam, support, orqana and dəstək nutritional etməliyim support, və qida and bioregulation tənzimləməlidir. over pancreas and over Mədaltı stomach. vəzə və Remember, mədə always when you have biotənzimləyici kidney disorders, terapiya təyin you etməliyəm. need Yadınızda treat saxlayın. pancreas, you need Böyrək optimize xəstəliyi pancreas, olanda you need mütləq detoxify mədaltı pancreas. vəzi də This is müalicə the eləməlisiniz, clear onun fəaliyyətini integrative medicine optimallaşdırmalısınız concept that we və need detoksifikasiya take etməlisiniz. in İnteqrativ consideration. təbabətin The next is prinsipləri metal. budur. Metal inhibit or metal destroyed the Metal wood. özü And for example, ağacı in this case, məhv edir. which is metal? Metal Metal is, for nədir? example, Metal colon. budur. Bu When you yoğun have a colon bağırsaqdır. cancer, Yoğun bağırsaq the principal xərçəng metastasis olanda is əsas liver. metastaz hardadır? Qaraciyər. When you have lung problem, Ağciyər your problemləri liver, olanda these are the börək də next funksiyasında, börək connection funksiyası to da take pozulur. very clear Bu in məsələləri nəzərə consideration almaq lazımdır. because Çünki, liver is qaraciyər dominated by metal, bu and when we have liver problems, metal, we need dominantlığı be careful altındadır with the və colon, qaraciyər for problemi example, olanda yoğun constipation, bağırsağın funksiyasına for example, baxmaq intestinal lazımdır. Məsələn, dysbiosis, but at the dysbiozdur, same time, we qəbizlikdir. need take in consideration chronic bronchitis or some Eyni other zamanda pathologies. xronik bronxit də For belə example, insanlara in xas patients olur. with chronic Məsələn, constipation, Xronik qəbizli olan there insanın are 44.4% of 44,4%-də this motility, dyskinesia at the yollar liver diskineziyası function. And there are olunur. many papers proving how Bir çox the məqalədə constipation, bu məsələ the slow təsvir colon olunur. transit affect the gallbladder and affect yoğun the bağırsağın liver. And qəbizliyi, there are yəni hərəkət publications pozukluğu, o in da many öz-özlüyündə, papers about this. And in this case, hissəsinin in patologiyasına hepatobiliar pathology, Hepatobiliar I need patologiya olanda drainage, drenaj detoxification, detoksifikasiya mütləq qaydada organ support, orqanların dəstəklənməsi, nutritional support, qidalanmaya and bioregulation diqqət və to benzər lung tənzimləyici and dərman to vasitələri colon. verilir ki, This is ora very həm clear to ağciyərə, observe. həm də Now, yoğun the next bağırsağa təsir domination olsun. is wood Növbəti over dominantlıq heart. And in this case, it's important torpağa to təsiri. observe how, for example, this is very important. If Çox you vacib have məsələdir burada. gallbladder or Öd kisəsi liver və ya disorders, qaraciyər the problemi varsa, incidence of Helicobacter pylori increase in a Helicobacter very pylori high, ehtimalı important manner. yüksək olur. And in classical medicine, Klassik Helicobacter təbabətdə, pylori, okay, Helicobacter I'm var. going to treat with antibiotics, antibiotics. But I need uzun look müddət, that amma the liver could be qaraciyərə producing baxmaq changes lazımdır. in the Ola bilsin mucosa, ki, in the stomach, qaraciyərin and inducing funksiyasının the pozulması Helicobacter pylori increase. But səbəbindən look, mədə this is selülik as qisasının the funksiyası play of pozulur the və billar. For example, Helikobakter də baş qaldırır. Colon- Bilyard kimi bir şeydir. colon Yoğun bağırsaq affect liver, qaraciyərə liver, təsir edir. Qaraciyər, pancreas, mədaltı vəzə pancreas təsir edir. affect kidney. Mədə altı This vəz is very böyrəklərə təsir important edir. to Bu, understand
Because əlaqələri when you dərk have eləmək çox chronic vacibdir. patients, Xronik patients with xəstələrdə illness in ki, all the gəlir organs, ki, bu adamın salamat clearly yeri this is yoxdur. associated to this type Bu of əlaqələr effects from one həmən bu organ vəziyyətin to əmələ the other gəlməsinə organ, from one system səbəbdir. to other system. And here, pancreas and stomach, Mədə-altı və in mədə this case, torpaq I need sisteminə to be aid olduğu careful üçün with burada liver ehtiyatla and mən ağac gallbladder. sistemindəkinin And, for qaraciyər və öd example, hissəsinə in təsir etdiyini hepatic nəzərə almalıyıq. cirrhosis, Hepatik was sirroz proved that artıq 80% of sübut the patient olunmuşdur ki, could be present gastropathic bu xəstələrin disorders. 80%-də And here it's qastropatologiya clear that the mövcuddur. portal hypertensive gastropathy is Portal very hipertensiv high in gastropatiya patients with liver cirrhosis. qaraciyər Because sirrozlu these xəstələrdə çox relations geniş are yayılmışdır. clearly. And the next, cholelithiasis. Xolelitiazdır. Cholecystitis, acute Keskin cholecystitis is very cholecystit. typical in patients with pancreatitis associated Pankreatitdə to olan diabetes xəstələrdə 2 çox type geniş yayılır. diabetes. Xüsusilə Of ikinci course, tip in this diabet case, xəstələrində. we can find how really Burada biz there are görə a bilərik ki, very bu əlaqələr increased risk necədir? Yəni of nədən pancreatitis bu risklər associated artır? to biliary disorders in Pankreatit 2 type diabetes. And ümumiyyətlə, bilən always, if xəstəliklərinə you görə are pankreatit riski də in the yüksək prophylaxis olur. of pancreatitis, Yəni, you pankreatitin need treat very carefully profilaktikası the üçün gallbladder because öd this kisəni relation is müalicə clear eləmək in many lazımdır. investigations. And the prevalence of peptic ulcer was high, more or less 25%, with high incidence of Helicobacter pylori. Bəli. And look, Mədə xorası, Helicobacter Helicobacter pylori pylori yüksək infection olduğu halda is more typical in 25% patients with riski artır. liver dysfunction, with Amma liver Helicobacter, cirrhosis, with liver pylori bad hansı work. xəstələrdə olur? And Qaraciyər funksiyasının always pozunluğu olan when we xəstələrdə, have sirroz olsun, patient hepatit olsun və recurrent s. Helicobacter pylori Yəni infection, insanın recurrent müalicə edirsən Helicobacter pylori Helicobacter infection, pyloridən please Helicobacter check the pylori liver yox olur. and check the Mən colon dövrdən sonra gəlir in çıxır. order to make an Müalicə edirsən integral yox olur, təzədən treatment çıxır. for Yəni this burada type of yoğun bağırsağa patients. diqqət yetirmək And lazımdır ki, çünki səbəb in oradan gələ bilər. pancreas and stomach pathologies, I Pankreas need və mədə drainage, patologiyalarında organ support, təbii ki, and nutritional eyni prinsip, drenaj, support, orqan and dəstəyi, bioregulatory treatment və for qaraciyərə liver görə and for gallbladder. öd kisəyə What görə is the next böğür connection? tənzimləyici The dərman next connection vasitələri. is Növbəti water əlaqə over su ilə fire. Of course, water alov. destroy fire. Bəli, And su in this alovu söndürür. case, we have, for example, the classical relation between Klassik əlaqələr budur. kidney disorder Böbrək and problemi hypertension. Kidney hipertenziya disorder səbəb and olur. hypertension is very typical for our clinics, and in this Tipik case, klinik bir the gedişatdır. heart and Bu the halda small ürək intestine və nazik is bağırsağı da necessary to take in consideration olan when we have proseslər a kidney nəzərə alınmalıdır. Böbrək problemləri urinary olanda bladder disorders to ürəyə və avoid nazik this. bağırsağa baxmaq In, lazımdır. for example, Məsələn, studies in kidney transplant prove Böbrək how transplantasiyasından after sonra the kidney transplant edilmişdir ki, hypertension could hipertenziya be well. And this yaxşılaşır. relation between kidney and hypertension, this relation Hipertenziya da between, look böbreğin that, roluna həsr when you olmuş bir have məqalədə the minor göstərilibdir ki, abnormalities, böbrək minor funksiyasının abnormalities, xırda for example, dəyişikliklərin microalbuminuria, Məsələn, microalbumin mikroalbuminuriya in the kidneys, böbrekdə baş immediately verəndə you are under dərhal cardiovascular ürək risk. damar But patologiyası could be riski possible artmış olur. these minimal renal problems are Amma ola bilər ki, associated minimal to pancreas o börək, disorder in relation pozuntuları with bu high qara amount of sugar or medallı high bəzlə amount of əlaqəli ola bilər. carbohydrates Nədən? in the Çünki diet. adam çoxlu This şəkər, is the karbohidrat integral qəbul eləyir. concept in medicine that is absolutely İnteqrativ fundamental təbabətdə to take əsas in prinsiplərdən consideration. biri And də now, budur. if you have Ürək heart patologiyası disorders, olduqda, you need bəli, detoxified drenaj və organ detoksifikasiya support, aparılır, orqan nutritional dəstəyi aparılır, support, and qidalanmaya bioregulation diqqət göstərilir at və the level of the nizamlı, kidney and at the level of the urinary dərmanlar bladder. böbrək And və sidik hissəsinə təsir edərək this was aparılmalıdır. the most difficult aspect Ən because the vacib Chinese məqamlardan says budur, mən bunu sizə if you demək have istəyirəm. problems in the Çinlər urinary deyirlər bladder, ki, sidik you have hissəsində problems problem in the varsa,
small intestine. Nazik When I bağırsaqlarında da read this, problem var. I think Mən bunu which oxuyanda pathology are çox mən connecting düşündüm ki, urinary sidik bladder hissəsi ilə with small nazik intestine. bağırsaq It's arasında not nə clear. əlaqə ola And bilər? I was during many years looking Uzun by illər this aspect. mən bu But aspektə finally, diqqət yetirirdim. I find Amma a beautiful paper. gözəl bir In məqaləni this tapdım. animal model, Nəhayət, bu heyvan when modelində the researchers injected the Alimlər urinary bladder sidik hissəsinə with a caustic substance, immediately sodalı all the small sistemlə intestine nümayəndələr vurdular. produce edema and produce Dərhal inflammation. nazik bağırsaqda And iltihab this əmələ was gəldi the və first ödem baş verdi. Paper that I found proving birinci that the məqaləydir concept ki, of the Chinese ki mən tapdım, urinary orada bladder göstərilib affect ki, the Çinlərin small dediyi intestine sidik is hissənin nazik real. bağırsağa təsir But etməsi prinsipi sübut olunubdur. after Amma I find this paper, daha sonra bu This is məqalə ilə qarşılaşdım. a normal urinary bladder, Bu normal sidik and in this hissəsidir. case the small intestine Nazik is well. bağırsaq burada normal This is fəaliyyət göstərir. an abnormal infected patologiya urinary var, infeksiyalı sidik bladder, hissəsidir. and immediately small Nazik intestine bağırsağın with vəziyyəti edema. budur, This is ödəblidir. very important because Bu in çox vacib every məsələdir. patient Çünki with chronic cystitic, chronic sistiti urinary olan bladder infection, sidik hissəsi there are infeksiyası olan problems in the xəstələrdə absorption and there are problems in the digestion həzm at the level of sistemində, the small yəni intestine. nazik bağırsaq səviyyəsində Fundamental olan həzm understand sistemində how problemlər var. all our body Yəni is bədənimiz, really bədənimizin connected, müxtəlif and qurumları here there bir-biri ilə are necə another əlaqəli olduğunu beautiful başa paper düşmək çox because vacibdir. if you have Başqa gözəl bir eosinophilic bir, cystitis, məqalə, you have eosinophilic eosinophilic sistit enterocolitis. varsa, And it's proving mütləq that this eosinofilik connection enterokolit could be mövcuddur. at the level of the immunological system Bu too. artıq And immunoloji in sistem this case, vasitəsilə əmələ remember, gələn bir if you prosesdir. have a small Nazik intestine bağırsaq patologiyası pathology, varsa, you need mütləq detoxify, qaydada aparırıq you need detoksikasyonu, organ support, and nazik you bağırsağa need dəstək nutritional göstərir, support pəhrizi and dəyişirik bioregulation at və the level of the biotənzimləmə urinary bladder. sidik The hissəsi next səviyyəsinə connection aparılır. is fire over metal. And here Alovun we metal üzərində find olan a dominantlar. very clear association. For Açıq example, aydın əlaqələr burada fire müşahidə olunur. over metal. Məsələn, If you have alov metal üzərində, cardiac ürək insufficiency, you can çatışmamazlığı varsa develop nə baş pulmonar verir? edema. Ağciyər ödəmi And baş verir. it's clear when you have cardiac problems, you could Ürək have problemləri problems at olanda the level of the lungs. Ağciyərdə And də of course, problemlər it's əmələ proving gəlir. that this relation Bu really əlaqənin exists. sübutudur. And metal Ağciyər. is the lung. Bu metala aid Is olan bir dominated by sistemdir. fire. Fire is hard and Alovun small dominantlığı intestine. altındadır. And Alov look, isə the ürək və association nazik between bağırsaqdır. heart disease and restrictive Ürək lung function. və Proving this clear ürək relation patologiyalarının in ağciyərin a funksiyasının population pozulması ilə, survey. məhdudlaşması ilə And in müşahidə olunur. pathologies at the level Xronik of the lung, obstruktiv ağciyər you xəstəliyi need əmələ treat gəlir məsələn. very detailed Və ağciyər the patologiyasında deregulation at the level of the mütləq heart. qaydada And ürəyə də baxmaq this is lazımdır. important because in Bu çox lung vacib bir pathologies, məsələdir. please Çünki ağciyər detoxify patologiyasında aparıq organ detoksikasyonu, support orqan and nutritional dəstəyi, support and qidalanma, bioregulation tənzimləyirik over və the heart. ürəyin And in relation biotənzimləməsini with aparırıq. small intestine and Nazik colon. bağırsağın və colon is yoğun metal, bağırsaq small əlaqəsinə intestine is baxanda fire, and small biz intestine bilirik ki, nazik produce bağırsaq alova effects over aiddir, colon. yoğun And bağırsaq there da are publications that metala the aiddir. Məqalələr artıq coexistence mövcuddur between ki, irritable bowel syndromes associated qıcıqlanmış to bağırsaq sindromu dyspepsia. And dispepsiya it's ilə clear əlaqəlidir. that these two intestinal disorders are occurring. And Yəni, in my next lecture, I am bu going to xəstəliklər show bir-birinin how ardınca all necə the əmələ gəlir. mucosas Biz as bunu a network produce görürük. this Növbəti type of mühazirəmdə effect. mən silifli And if you qışanın have colon belə pathology, effektlərin please take in yaranmasında consideration rolunu təsvir edəcəm. detoxify, Yoğun bağırsaq organ patologiyasında support, detoksikasiya, nutritional organ support dəstəyi, to qidalanma the small dəstəyi və intestine nazik because bağırsağın it's necessary. biotənzimləməsi aparılır. This is dominance cycle. Bu And dominance dominantlıq cycle siklidir. is
really Dominant problematic. sikli də bu böyük Now problemdir. we are going İndi to isə talk about the next cycle, generation. In this case, one organ generasiya dövrü support barəsində, other. yəni bir orqanın o And birisinin this is very dəstəklənməsi important barəsində to danışacağıq. observe because, for example, every element Məsələn, hər bir Ye- element produce energy support generation to other and at the Başqa same time is elementi generated dəstəkləyən or support by enerjini other. əmələ gətirir And və for başqa example, orqanların metal enerjisindən də and bəhrələnir. water Məsələn, are metal və very su. important to observe. And Bu çox here vacib is dəstəkləyici typically, amillərdir. for example, if Tipik there məsələ are budur. a pediatrician here, Burada pediatr could be varsa, possible they know that many siz children bilərsiniz ki, with bir çox urinary uşaqda infection, ki, persistent urinary davamlı infection sidik hissəsi are problemi var. associated to dyspepsia uşaqlarda in the colon or yoğun pathologies bağırsaqda at the dispepsiyası level of var. the colon. And Və of başqa bir course, in this patologiyalar var. case, when I belə have hallarda kidney problems, böbrək I need problemləri olanda be carefully with the colon and with mən the yoğun bağırsağa mütləq pulmon. baxmalıyım və And this is akciğere a bakmalıyım. very important paper showing maraqlı bir məqalədir, the vacib bir məqalədir. strong connection between Qəbizlik constipation and ilə dysfunctional elimination syndrome as, for example, in vesico-ureteral reflux. uretral Here, refluksdan when the əlaqəli doctors olduğunu made the göstərir. treatment to constipation, immediately İfrazat the sistemi, renal sidik nəcis vesical ifrazat sistemində function problem olur. recuperate. And Qəbizlik, look the məsələn, study. sidiyin, Here is before and sidiyə after. getmədə problem This is yaradır. the Baxın, big control group, böyük kontrol and this qrupudur. Bu pediatrician, when pediatrlardır the ki, colon bunlar was treated, immediately the problems in orada the urinary yoğun bağırsaq müalicə olandan systems sonra in kidney and in sidik bladder sistemində, disappear because the böyrəkdə, treatment sidik was hissəsində made olan problem not in the urinary bladder, keçdi. not in the kidney, Müalicə was made in the böyrəklərə colon because yönəlməmişdir. colon Sidik hissəsinə support yönəlməmişdir. the function Yoğun bağırsaq in this müalicə case. olundu. And this Yoğun paper bağırsaqda was very important sidik because hissəsinin funksiyasını dəstəklədi. constipation is very important to reverse kidney and urinary tract dysfunction that is very Qəbizlik frequent. müalicə olunduqca bu In məqalədə kidney göstərilir ki, pathology, sidik yolları always problemlərin bir you çoxusu need made aradan qalxır. bioregulatory Böbrək support patologiyasında to colon yoğun The bağırsaq next is biotənzimləyici water müalicəsi aparılmalıdır. and Növbəti wood. su və Here, ağac observe dəstəyi. many relation between kidney with liver. Böyrəklə And qaraciyər if we əlaqəsi. understand this, Bəli. we can observe bunu when you have dərk eləsək, liver and gallbladder disorders, Başa düşərik ki, you need qaraciyər və öd kisəsi problemi olanda support the function in Böyrəyin kidneys and in urinary və sidik bladder. hissəsinin funksiyasını This is dəstəkləmək clear, lazımdır. and now, for example, this paper proved the renal Bu- interaction between liver dysfunction Məqalədə and göstərilibdir renal ki, problems. qaraciyər Or this disfunksiyası və other çatışmamazlığında paper proving böyrək the problemləri. kidney association in chronic liver disease. All Böyrək who have xroniki chronic qaraciyər xəstəliyində liver hansı problems, rolu oynayır? please Bu məqalə burada support göstərir. Əgər the qaraciyərin kidneys xroniki because problemləri varsa, need böyrəyə be diqqət a yetirin. better kidney. And Çünki when you daha have yaxşı böyrək, pathologies daha at the yaxşı liver of qaraciyər the deməkdir. kidney, at the liver of Yəni the liver qaraciyər öd and kisəsi gallbladder, patologiyalarında immediately you biotənzimləyici need təsir very olmalıdır. good Böyrək, support in sidik bioregulatory kisəsi action over the səviyyəsində. renal and vesical function. The next support is between Növbəti the dəstək liver mexanizmi and heart. qaraciyərlə And ürək here arasındadır. we can find how exactly Burada we need be carefully. If there are problems in our heart, bunu please bilirik ki, check well how the ürəkdə liver problem is varsa, working in this patient, qaraciyərə baxın bu especially xəstədə. because Çünki fatty liver disease is a very Qaraciyərin common piylənməsi problem, and in this case, çox the geniş function yayılmış bir problemdir. at the level of the heart is not the best. bu halda For ürəyin this funksiyası reason, da əziyyət when you çəkir. have problems in heart, Ürəkdə you problem need olanda give support to liver and Qaraciyərə to dəstəkləmək lazımdır gallbladder. və öd And kisəsinə for dəstək example, göstərmək in lazımdır. cirrhosis Məsələn, from different type sirrozlarda, etiologies, müxtəlif there etiologiyalı is very sirrozlarda typical that
this patient developed Adətən cardiopathias. And Kardiopatiyalarda this is əmələ gəlir. very clear that in Başqa heart bir failure, məqalə, in heart qaraciyər dysfunction, xəstəliyinin in heart disorders, ürək please çatışmamazlığına look təsiri. the liver. Baxın, burada Possibly göstərilir the ki, liver do not have ürək any problemlərində specific pathology, qaraciyərə baxın. but you Ola need bilsin, give qaraciyərdə a problem yoxdur. better diet Amma that optimize the pəhrizi liver function in order to dəyişməklə qaraciyər optimize funksiyasını the heart optimallaşdırırsan function. ki, This ürək is də very important to yaxşılaşsın. take in consideration. Bunu And da nəzərə if you have almaq heart lazımdır. disorders, please bioregulation and nutritional and Ürək dietitian patologiyası action zamanı over the liver is qidalanma, pəhriz və absolutely biotənzimləmə necessary. ürəyə The next yönəlməlidir. relation is between Növbəti fire əlaqə and the heart. And here we have Alovla problems, for torpaq example, arasındadır. between Məsələn, heart and pancreas. Ürəklə This is clear mədaltı vəzin to əlaqəsidir. observe because if you have pancreas or stomach abnormalities, və ya you mədə, need treat mədaltı vəzi və or mədə give problemi support varsa, to heart and ürəyə small dəstək intestine. vermək And this is lazımdır və one of the nazik most bağırsağa. interesting papers, for Ən example, maraqlı məqalələrdən broken biridir. heart, broken pancreas. This is very clear Pozulmuş in ürək, many final pozulmuş mədaltı patients. vəzi But deməkdir this məqaləyə is görə. one of the most interesting papers that I can Ən found. maraqlı These are məqalələrdən biridir. 22 utopsia in patients Ürək with işemiyası olan cardiac xəstələrin ischemic. 22-sində 22 biyopsiya aparılmışdır. In this patient was discovered Və dystrophia, məlum olmuşdur ki, sclerosis, and Onki bad varmaq function in the bağırsağında, duodenum, stomagus, mədədə, and mədaltı pancreas. vəzdə And distrofiya, please atrofiya look və this. skleroz müşahidə olunur. This is very Baxın, important. Remember, heart is ürək, connected to small intestine. nazik bağırsaqla Pancreas əlaqəlidir. is connected Mədaltı to vəz stomach. mədə ilə If you əlaqəlidir. have chronic heart disorders, Xroniki ürək in these patologiyası 22 varsa, autopsias bu were 22 discovered biyopsiyalardan problems müəyyən in edilmişdir ki, small onların intestine, problems in stomach, and bağırsaqda, problems in mədədə pancreas. və Proving pankreasda that all problemlər these really müşahidə are olunur. Yəni, connected, and this konkret bu was a orqanların bir-birindən very əlaqəli nice olduğu sübut paper olunur. Çox gözəl, maraqlı that bir proved məqalədir. structural changes in the stomach, İşemik ürək in the duodenum, xəstələrində and in mədədə, pancreas 12 during barmaqla the heart bağırsağında ischemic və problems. mədaltı And vəzdə struktur proved that dəyişikliklər really the Chinese 91-ci ilin theory maddəsidir və bu works sübut well and olunub is very ki, important for Çin our fikri treatment. düzgün. If you have patient Çinlərin- with Çinlərin pancreas and yanaşması stomach düzgündür. disorders, please Mədaltı vəzi və mədə bioregulator pozuntuları support olmalı over olan the xəstələrdə heart function. ürəyə The biotənzimləyici last təsir göstərmək is lazımdır. the Və relation son between əlaqə the heart with the metal. And Metal, here we have, ilə for example, əlaqəlidir. very Torpağın, typical problems metalla in this əlaqəlisidir. condition. hansı And for problemlər example, müşahidə olunur? if you have pulmon or Akciğer colon disorders, veya you yoğun need bağırsak give support problemi to varsa, pancreas and mədaltı stomach. vəzə və And mədə this is dəstək vermək clear lazımdır. that there are many actions connecting the pancreas with Mədaltı the lungs vəzi and the akciğərlə əlaqələndirən classical müxtəlif fibrosis cystic elementlər var. is Məsələn, kistik the fibroz typical example, the connection between pancreas Bu, and the mədaltı vəzlə lung and akciğer the arasında, pulmonary exacerbation göstərən that bir, is in many cases the sübuttur. cause of death in this patient Bu prove xəstələrdə these problems that akciğer there are pozuntuğu at ölüm here səbəbi olur present. əksər xəstələrdə. Öz istəyəm. When you have lung problems, please Akciğer you need problemləri olanda support the pancreas mədaltı vəzi under bioregulatory dəstəkləyin, function biotənzimləyici because this is vasitələrlə. fundamental to take in consideration. And the functional disease associated to colon and stomach prove Mədə və that yoğun all bağırsaq these funksional concepts pozunluqları in the sübut edir ki, Chinese are Çin really təbabətinin very prinsipləri important to take in həqiqətən də consideration. nəzərə alınması This is vacib amillərdən a biridir. German research Alman proving tədqiqatıdır. how when Burada there are problems göstərilib in ki, pancreas and there are mədaltı problems in vəzləri stomach, və mədə the vəzləri, colon mədaltı austras vəzi really problemləri, change and the anatomy at the yoğun level of the bağırsaq colon really anatomik is səviyyədə bad. dəyişikliklərə And məruz if you qalır. have
patient with colon Bağırsak disorders, you xəstəliyi, need yoğun bağırsaq treat xəstəliyi the varsa, stomach. mədəni də Okay, this is müalicə really eləmək lazımdır. the concept that how many times I have? Nə qədər 10 vaxtımız minutes? qalıb? 10 Okay. dəqiqə. There are another Başqa bir point to take maraqlı that this is the məqam var. the opposition cycle. In the opposition təsirlərdir. cycle, you could have actions, for example, wood against metal. Məsələn, For example, ağacın in the metala qarşı təsiri, ventilatory mechanics, tənəffüs pulmon mexanikasında could be affected by the akciğer, hepatic toxis. This is qaraciyərin clear. This is toksikliyi an anatomical təsir problem. altında Your, düşə bilər. your Bu. liver Biz bunu görmüşük. Qaraciyər is sallanır, down, and immediately the diaphragm is Diafragma down, aşağı and the düşür. pulmon and the lung Akciğer function is working fonksiyonlar bad. yük This altına is, for düşür. example, another type of relation Bu da that başka we bir can əlaqə observe in a very mexanizmidir. special manner. The next, why occur Növbəti this? məsələ, Because the nədən bunlar baş verir? triangular Bu, ligament, external and internal, and the Xarici və ligaments daxili falciforme üçbucaq ligamenti are və connected oraq-barı to the ligament diaphragm diafraqma and ilə immediately əlaqəlidir. reduce the Və lung function in a very Qaraciyər aşağı specific düşəndə bu manner. ligamentlər diafraqmanı And aşağı remember çəkir. the hepatopulmonar Hepatopulmonar syndrome sindrom da var. and the portal pulmonar Portopulmonar hypertension hipertenziya da are var. the most critical pulmonar situation in Bunlar da patients with very Xəstədə chronic or təhlükə advanced törədən pathologies at the pulmonar level ağır in ağciyər hepatic patologiyalardandır. disorders. And the hepatopulmonar syndrome Hepatopulmonar prove that sindrom this type of göstərir ki, Chinese concept really we Çinlilərin can bu observe konsepsiyası typically in our əsaslıdır. patients. The next, for example, this is the hepatopulmonar syndrome that I was talking. Bu da This is, portopulmonar sindromdur, mən onu 2017 demişdim. Bu 2017-ci publication. ilin The məqaləsidir. next is the alkalosis, Alkalos, respiratory alkalos. alkalosis. Please take in consideration that the acido-basic abnormality is the most typical factor that we can find in the hepatic chronic disorders. problemi, And here kronik we have how qaraciyər acid-basic patologiyasında, disorders in liver disease Məsələn, prove turşu that gələvi liver disease gələvi affect the problemləri pulmon in a qaraciyər xəstəliklərində. contrarius of the cycle that is very Bu məqalədə important çox to gözəl observe. təsvir olunur. The next is metal against fire. Metal alova The qarşı. normal is fire Normalda against metal. alov metala But təsir here edir, you are amma burada finding əks metal təsiri against biz fire. This görürük. is in a opposition Metal alova cycle. o da qarşı. And here, for Yəni, example, we can find how during the hyperventilation, the cardiac Hiperventilasiya rhythm zamanı is altered. Entonces, when you Ürək have döyüntülərinin sayı azalır. Məsələn, immediately tez-tez the başlayırsan nəfəs beat almağa, of the heart o is dəqiqə working ürək in döyüntüsünün sayı that manner. dəyişir. And there are a diaphragmatic connection Burada diafragma related to the əlaqəsi var. phreноcardiac ligament Bu that show how diafraqm bad ürək bağı vasitəsilə respiratory mechanic affect the təsir edir. position of the Yəni heart burada and immediately tənəffüs affect the heart funksiyası function. ürəyin yeri And yerləşməsinə təsir edir və remember, ürəyin funksiyasına in təsir edir. cardiopathy, in patient with EPOC, pulmonar obstructive chronic situation, Xroniki ağciyər obstruktiv xəstəliyi cardiopathy, olan ischemic xəstələrdə cardiopathy could be between İşemik 4 ürək to xəstəliyi 60. dərəcəsi And 4-60% it's important to arasındadır. understand that the inflammatory response systemic Yəni is affected, dəyişmiş sistemlik negative iltihab reaksiyası baş effects verir. over acidosis Asidozun and hypoxia və hipoksiyanın put in correlation mənfi the təsiri patient with müşahidə olunur və EPOC nəticədə and the patient with cardiac insufficiency. ürək problemi, And ürək çatışmamazlığı this və xroniki relation ağciyər between lung and xəstəliyi heart olan could be very obstruktiv, critical xroniki for akciğer this xəstəliyi olan, EPOC patient, proseslər and in arasında many of əlaqə- these patients can death as consequence of cardiac Sübut olunur. affectation, cardiac bir çox problems. halda ağciyər And üçün problem in olan patient xəstələrdə ölüm with səbəbi this də comorbidity, ölümə səbəb ürək problemi EPOC olur. plus
cardiac Xroniki ağciyər insufficiency, obstruktiv the xəstəliyində prognostic ürək really is problemlərində a olması, bad o da prognostic compared with patient with mənfi epoch dinamikanın alone bir or əlamətidir. cardiac insufficiency Ayrıca alone, ürək çatışmamazlığı olan associated xəstəlik or və ya the ayrıca both. When the both are ağciyər connected, obstruktiv xəstəliyi the olan condition is vəziyyətlərdə really ölüm very, riski bir o very, qədər də very deyil. critical in the prognostic position. And here, the death occur as cardiovascular Ölüm condition burada ürək damar as consequence of the exacerbation, acute exacerbation in the pulmonar disorder or the pulmonar pathology. And of course, please check that all these concepts in the older Chinese medicine now the research is proving that really works in a very important manner. Ki müasir elm The hələ development of indi the onu pulmonar hypertension sübut has edir. bad Ağciyər prognostic and hipertensiyası bu could pis progress to proqnostik əlamətdir. right Bu da cardiac insufficiency. sağ And in ürəyin this sağ case, tərəfinin we have çatışmamazlığına the səbəb cause ola bilər. to problems, the cause to death, the cause to many Bu da bad situation in this vəziyyət, patient. xəstənin vəziyyətinin And now, ağırlaşmasına, ölümünə də səbəb ola In bilər. the opposite cycle, remember, the normal cycle Əks is təsir siklində, water məsələn, adətən against su fire. alova But təsir edir. now Amma they indi gəlin talk baxaq fire alovun against water. suya təsirinə. If there are excess of fire, Yəni water disappear. This is not alov nature. çox Okay. olsa, su Now, buxarlanır. check Bu this təbii olan bir how şeydir. occur Təbiətdə in də belədir. medicine. Okay. Təbabətdə bu necə özünüzə verir? Small intestine Nazik connect bağırsaq. kidney with fascias, Fascialar and we have vasitəsilə the ligamentus böreklerle duodenum əlaqəlidir. kidney. Duodena Ligamentus renal duodenum kidney. ligament var. And when there are an increase of the cardiac use, there Ürək are an fəaliyyəti augment, intensivləşəndə increase the function at the level of dərhal the kidney böyrək funksiyası da via artır. axis, heart, and Yəni, kidney. Ürək, And of course, böyrək this oxu is not good vasitəsilə idea because excessive heart disorders finally affect kidney functions. yəni This ürək is an əgər uzun opposite müddət form to produce çox fəal pathologies işləsə, in bu our böyrək body. çatışmamazlığına And səbəb in ola bilər. cardiac disease, Ürək in this xəstəliklərində case, bu halda kidney böyrəklər it have a bidirectional iki interdependence. tərəfli In bir-bir acute ürək or in və chronic. böyrəklər You bir-birinə could iki have tərəfli both. təsir göstərir. Kidney Yəni, problems böyrək affect problemi heart, ürəyə or təsir edə bilər. heart problems Ürək affect kidney. problemi isə This is very böyrəklərə important təsir edə always bilər. to take in consideration when you are treating a patient in a very specific manner. And Xəstəni müalicə edəndə bu məsələyə diqqət yetirmək lazımdır. today Yəni ürək there çatışmamazlığı are və very böyrək clear funksiyasının pozulması epidemiological concepts and the aydın mechanisms epidemioloji are very well mexanizmlərə known and the management really increase this sahibdir attention. və bu mexanizmi, And, bu əlaqənin The next müalicəsi də is pancreas mütləq qaydada against aparılmalıdır. liver. This is Medaltı an vəz opposite qaraciyərə. cycle. Bu da And əks here təsir we can siklidir. find Burada bad absorption biz of görürük ki, glucose glukozanın soğurulmasının produce pozulması fat and induce piyələnməyə hepatic səbəb olur steatosis. və qaraciyər And this is steatozu very baş verir. important because many patients that we are really are overcharged the pancreas Bəli, bir çox function xəstədəki finally produce medaltı vəz funksiyası dysfunction at the artıqdır. liver and this Nəticə is etibarilə clear to take onlarda in qaraciyər consideration. disfunksiyası əmələ gəlir. Another very important is the stomach position because Mədənin yerləşməsi the bu da tosis, vacib the bir stomach məsələdir. tosis Əgər affected the ptoz baş biomechanical in liver via o da epiplom minor. kiçik And piylik in this vasitəsilə case, for example, in qaraciyərin funksiyasına fibrocystic təsir edir. pancreatic dysfunction, at the same Əgər time we have fibrokistik, dysfunction and deficiency qaraciyər in varsa, the onda liver. And all these prove that biz the cycles medaltı vəzin in kistik our fibrozu body baş could verirsə, be qaraciyər in çatışmamazlığı one və disfunksiyası or baş in verir. other movement
Of course, Bu iki there tərəfli ola are bilər. a more Birinin typical o birisinə movement, təsiri var. but in some case, Tipik in especially in təsir chronic mexanizmləri or var. in very Məsələn, advanced patients, you can Xronik find xəstələrdə the inversion görürsən ki, əks təsir baş situation. verir. And in pancreatic insufficiency, we can find Mədaltı hepatic fibrosis and çatışmamazlığında hepatic disorders. qaraciyər problemləri və hətta This is fibrozu really müşahidə my olunur. lecture today. Mənim demək istədiyim bu idi. The intention is look Əsas that niyyətim today we are talking oydu ki, about bugün network biz medicine. şəbəkə Today, təbabəti barəsində many danışırıq. research are proving Birçok how tədqiqat molecules or bugünlərdə how different sübut edir elements ki, are molekullar connecting və all the elementlər systems. bir-biri ilə But this bütün all theory, sistemlər necə because the five əlaqələndirir? element theory is more Bu or less beş element between 3,000 nəzəriyyəsi to 5,000 years ago. This təxminən theory 3-5 is min il bundan very əvvəl simple. Normally əmələ in gələn my bir university, nəzəriyyədir. Çox sadə I bir use sistemdir. this theory Biz with öz my students. universitetimizdə And in many tələbələrə cases, I dərs give a keçəndə clinical bu case, sistemdən and after istifadə edirik. explain Konkret of a patient with blah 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 different kliniki consideration hallar, in the misallar clinical biz case. getiririk. Now Xəstə barəsində told me məlumat veririk. how you could Ondan sonra treat sual veririk ki, under the bu 5 elements theory. 5 element sistemi Because if we çərçivəsində use every xəstənin day müalicəsini necə in apararsınız? our Yəni biz gündəlik patient attention, xəstə ilə this concept, işləyəndə bu we can konsepsiyanı find that diqqətdə the patient saxlasaq, come, for example, by biz görə bilərik ki, chronic pancreas, xroniki for example, pankreatitlə, diabetic person məsələn, that is diabetli impossible xəstələr maintain gəlir equilibrium, burada, glucose görürsən up ki, and down, şəkər oynayır, glycosylate neyini sən hemoglobin elə up and down, glikohemoglobin and you oynayır, şəkər don't oynayır, understand nəzarət why eləmək the pancreas in mümkün this olmur. patient Başa is not düşmürsən working ki, well. nədən bu Could be işləmir, possible nədən because buna the nəzarət edə patient, bilmirsən. this Bu ola patient bilər, has a hepatic ola bilər. dysfunction Nədən? Çünki related qaraciyər to funksiyası pozulubdur constipation ki, or o da dysbiosis qəbizlik və ya associated to a disbiozla da SIBO əlaqəlidir ki, pathology. o da And when we have the possibility to be all the factors connected, hansısa I am başqa making səbəbdən əmələ gələn bir integrative vəziyyətdir. medicine. Yəni inteqrativ təbabət Thank you very bu much. deməkdir. Təşəkkür edirəm.